Mən Paşayev İbrahim. Mən Quliyev Şəmsəddin. Mədəniyyət Nazirliyinin yaratdığı Evdə Qal, Evdə Yarat layihəsinə qoşuluruq. Aşbaz Abbas aş asmış, asmışsa da az asmış. Eyazsaq aşbaz qulu, aşbazlar aş pişirir, gəl sən də aş pişir. Eyazsaq aşbaz qulu. Axşama bozbaş asmışam, çaşıb qazanı boş asmışam. 40 küp, 40-ını qulpu 40 küp. Qatxı sarımsaqlasan da yemək olar, sarımsaqlamasan da. Bu balqa bax, al balqa bax, al balqa bax, boz balqa bax, daz balqa bax. Dəyirmana girdi köpək, dəyirmançı vurdu kötək. Bilmədim, köpək yedi köptü köpəkə, kötək yedi köptü köpək. Keçilər keçirdilər, küçədən keçirdilər. Küçük qaçdı küçəyə, keçilərin kiçik keçi dedi küçəyə. Hamı gördü keçiyə. Getdim gördüm, bir dənə də iki kar kör kürkü yırtıq kirpi var. Biri erkək kar kör kürkü yırtıq kirpi, o biri dişi kar kör kürkü yırtıq kirpi. Dişi kar kör kürkü yırtıq kirpi, erkək kar kör kürkü yırtıq kirpinin kürkünü yamaqdan sağa, erkək kar kör kürkü yırtıq kirpi, dişi kar kör kürkü yırtıq kirpinin kürkünü yamıyordu. Deyir ki, getdim gördüm, bir dənə bir bərbər, bir bərbər, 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 dedim, bərbər, bu bərbəri niyə bərbər deyirsən? Dedim, bu bərbərin atası bərbər, mən bərbər, atam bərbər, bərbər deyirməsəydi, mən də bu bərbəri bərbər deyirməzdim. Bu bərbərin atası bərbər, mən bərbər, atam bərbər, bərbər deyirdiyi üçün, mən də bu bərbəri bərbər deyirəm. Motal, motal, tərsəm, motal. Qıl atar, qaymaq qatar. Ha, quşum, ağarçınım. Göy quşum, göyərçinim. Qarğa qara, durma çala. Çiləmə çilik, bircə əmik. Vur nağara, çıx qırara. Və yarat layihəsinə qoşuluruq. Cəhətdə. Mən Paşayev İbrahim. Mən Paşayev İbrahim. Mən Paşayev İbrahim. Aşbaz Abbas aş asmış, asmışsa da az asmış. Eyazsaq var. Erkək kar kör kürtü yırtıq kirpi, o biri dişi kar kör kürtü yırtıq kirpi. Erkək kar kör kürtü yırtıq kirpi, dişi kar kör kürtü yırtıq kirpinin sərtini var. Asıl mağabak mısın? Hələ ne deysən bas geçsin de. Motal motal, tərsə motal. Qıl atar, qaymaq atar. Bal qışım, ağarçılı. Döy qışımı, göyərçın, adaktan. A few moments later. Motal motal, tərsə motal. Qıl atar, qaymaq atar. Atar mı tutar? 1 hour later. Motal motal, tərsə motal. Qıl atar, qaymaq tutar. Al quşum, ağarçınım. Göy quşum, göyərçinim. Çıvırma çilik, bircə əmlik. Çıvırma çilik, yine tez çatma. Göysel. Çıvırma çilik, quşum, ağarçınım. Göy quşum, göyərçinim. Sonra deysen... Sonra deysen... Qarğa qara, duruna cala. Çalaydı duruna. Çalay o cala. Qarğa qara, duruna cala. Çiləmə çilik, bircə əmlik. Vur nağara, çıx qırağa. 75 years later. 2, 3, 4. Motal motal, tərsə motal. Qıl atar, qaymaq qatar. Ha, quşum, ağarçınım. Göy quşum, göyərçinim. Qarğa qara, duruna cala. Çiləmə çilik, bircə əmlik. Vur nağara, çıx qırağa. Deyib